Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyi aprelin 3-də Bakının Səbail rayonunda baş vermiş partlayışda yaralananların son vəziyyəti ilə bağlı açıqlama yayıb. Bildirilib ki, qurumun tabeliyindəki tibb müəssisələrində stasionar müalicə alan daha 4 nəfər xəstə ambulator müalicə üçün evə buraxılıb. Ümumilikdə gün ərzində ambulator müalicə üçün 6 nəfər evə göndərilib. Hazırda tibb müəssisələrində ümumilikdə 18 nəfər müalicə alır. Onlardan 15-i təbibin tabeliyindəki tibb müəssisələrindədir. Xəsarət alan şəxslərdən, reanimasiyada olan 7 nəfərdən 3-ünün vəziyyəti kritik ağır. Stasionarda müalicə alan 5 nəfərin vəziyyəti stabil ağır. 6 nəfərin vəziyyəti isə orta ağır olaraq qiymətləndirilir deyə qurumdan bildirilib. Qeyd edək ki, aprelin 3-ü gecə saatlarında paytaxtın Səbail rayonu Tərlan Əliyarbəyov küçəsində yerləşən gecə klubunda yanğınla müşahidə olunan partlayış baş verib. Hadisə zamanı ümumilikdə 31 nəfər müxtəlif dərəcəli xəsarət alıb, 1 nəfər isə vəfat edib.